Allah'a kurban olun! Cenab-ı Nazir! Sizden hoş ediyorum! Size kurban olun! Yalvarırım! Bana kömek edin! Hoş ediyorum! Ben Sahil Baba eve. Eteğinde namaz kılıp Cenab-ı Nazir. Sana kurban olur. Ey ulu amur. Kaç edirem sen size kabul eyle mi? Malik Şerbetov bizim karşımızda, biz ellilerin karşısında. Şlagbaum kimi dayanıp. Hiçbir araştırılmış. Bir defa bana zeng olup çağırılmamışam ben Nazir'im. Hele yazdırırlar ki yalanlar evde çağıracağım. Çağırmayıblar. Yani 6 ayda süründürməçiliyə məruz qalmışam. Küçələrdə yaşayıram. İkinci qrup 50-liyim, 50-liyim kəsiblər. Yani danışdıqca hara qədər danışım, nə danışım, necə danışım, kimə danışaq? Daha bu qədər də bundan da artıq nə danışaq? Dərmana bağlı yaşayan adamlar. Gəlin, buyurun qəbul olun. Mən artıq ya hər şeydən bezmişəm. Mən ölüm. Bir seçimim var mənim, o da ölmək. Buyurun. Ən ideal seçimim.